Texnikanın sürətlə inkişaf etdiyi bir dövrdə yaşayırıq. Gənc EKT mütəxəssislər kurs sertifikatlarına üz tutmamalıdırlar. Onlar sertifikat almazdan əvvəl ilk olaraq IT biliklərini mütəxəssis yolu ilə almalıdırlar. Bu tövsiyəni EKT üzrə mütəxəssis deyir. Gənc mütəxəssislər öz biliklərini və təcrübələrini professional IT mütəxəssislərlə birlikdə toplasınlar. Əlbəttə ki, sertifikatlara gələndə onu da bilmək lazımdır ki, sertifikatlardan da əlavə sertifikatlaşma da var, mövcuddur. Bu nə deməkdir? Deməli, böyük IT şirkətlər var, hansı ki, dünyada tanınırlar. Onların deməli, şirkətə məxsus olan istiqamətlər var, IT istiqamətlər var və həmin o istiqamətləri seçib, imtihanı hazırlaşıb, qapalı bir yerdə, nəzarət olunan bir yerdə imtihanı verir və nəticənin alandan sonra, yəni imtihanı müsbət qiyməti alandan sonra sertifikatları onlar əldə edirlər. Əlbəttə ki, yenə də biz demək istərdik ki, o onu göstərmir ki, həmin o mütəxəssis hansısa bir sahəni mükəmməl bilir. Xeyr, amma o CV-də demək olar ki, bir bonus şəklində göstərilir və işə qəbul olanda bilikdən də əlavə həmin o sertifikatlar bonus kimi nəzərə alınır.